Bədbin proqnozlardır. Çox Natiq bəyin bədbin, çox dediyi bədbin. Reallıq, bədbin deyil. İnsanımız Reallıq. deyir bədbindir. Yəni bunu bədbin proqnoz yoxsa realist proqnoz kimi qəbul etməliyik. Dediyi rəqəmlərdə nə ilə razılaşırsınız və o dediyi o cərimələr artacaq, yenə avtomatik olaraq tərs döngüyə mi girəcəyik? Mən oponentimin fikirləri razı deyiləm, qətiyyən. Yəqin ki, o özü də iqtisadçı olaraq təsdiqləyir. Mənim işim siyasətdir. Amma eyni zamanda siyasi məsələlərlə məşğulam. Amma eyni zamanda bir fərqindəyəm ki, iqtisadiyyat bazisdir, siyasət üst qurumdur və iqtisadiyyatı bilmək lazımdır. Sadəcə bunu bilmək lazımdır. Nə ilə razı deyilsiniz? Əsas odur. Onunla razı deyiləm ki, maraqlandıram. rəqəmləri elə dedi ki, mən bu prosesdən kənarda olsaydım, başqa planetdən gəlsəydim, deyərdim ki, Azərbaycan bu gündən doğrudan faciəvi bir dövrə daxil olub. Yəni rəqəmləri o cür. Halbuki 2000 biz indi gələn 35-ci il dönümümüzdə bizim müstəqilliyimizin 35 edirik də. Bizim bu 35 illik dövr tariximizin ən yüksək büdcəsindən söhbət gedir. Ən yüksək. Təsəvvür edin ki, 38,6 milyard manatı bizim gəlirlərimizdir. Azərbaycanın 2026-cı ildə dövlət büdcəsinin xərcləri 41,7 milyard manat. Yəni, biraz da deyilcə sadə insanların başa düşdüyü deyirlər. Yəni, insanlarımıza özümü tutub söyləyirəm, sadə vətəndaşlarımıza gələn il bu dövlətimizin əlində 41 milyard 700 milyon manat vəsait olacaq. 41 milyon 700 milyonumuz var. Yəni bu evin bu qədər pulu var. Və onu biz xərcləməliyik. İndi həmin pulun xərclənməsinə baxın. 0.7% cəmi artıbmı gəlir? 253 milyon rəqəm. Cəmi 253 milyon. Bunu nəyi səhvdir? Yox, deyirsiniz səhvdir. Bax, indi qulaq asın. Ümumi daxili məhsul deyir. Ümumi daxili məhsul. 121 milyon manat idi hardasa. Bu 2026-cı ildə onu 234 milyon manata çatma. Yəni artımdan söhbət gedir də. Üdeyim deyir. Ümumi daxili məhsul. Üdeyim nə qədər olacaq deyirsiniz? 230. Biz dedim də sizə. Nə qədər? Deməli söhbət 75-76 milyard dollardan gedir. Gələn il. Bəli. Yaxşı. Və baxın rəqəmlər gör nəyə diktə edir. Bu 41 milyard 700 milyon pulun biz 17 milyardını ayırırıq sosial sahəyə. Ən gözəl 17 milyard. Yəni 41%, bax fikir verin. 41%. Bu da niyə görə? Hansı adına? Bax indi Sevinç xanım, cənab prezidentin sözləridir. Deyir Azərbaycan dövlətinin siyasətinin mərkəzində Azərbaycan vətəndaşı, onun sosial rifahı və təhlükəsizliyi dayanır. Sözə baxın, sosial rifah və təhlükəsizlik. Sosial rifaha bütün büdcənin 41%, yəni 17,1 milyard manat. Fikir verin, təhlükəsizlik. Təhlükəsizliklə bağlı. Bax, bu ilki bizim büdcəmizi 318 milyon manat əlavə edirik. Onu qaldırırıq 8,4-dən 8,7 milyard manata. Düzdür. 21% ya. Büdcəmizin 21% getdi təhlükəsizlik məsələlərindən. Strateji sahə bizim üçün Qarabağ, Şərqi Zəngəzur bərpası məsələləri, o böyük qayıdışın təmin edilməsidir. O məqsəd üçün gələn il büdcəsinə 3,5 milyon manat vəsait ayırılıb. Bu da təxminən 8,10-da 9% yaxındır. İndi baxın. 41% əhalinin sosial rifahı, 21% elədir təhlükəsizlik, elədir 62%, 8% 70%-dən çox 3 sahəyə getdi. Bütün digər sahələr var, digər. Məsələn, təhsil tutaq ki, təhsillə elm haradasa bir 5,2 milyard manatdır, 2 milyard səhiyyədir. Yəni bunlar hamısı 30%-in içində getdi. Yəni əsas odur ki, 3 sfera əsas prioritet sahə kimi nəzərdən keçirilir və nailiyyət də göz qabağındadır. Müqayisə ilə, bax indi Natiq bəy deyir ki, niyə, yəni rəqəmləri belə şübhə ilə yanaşır. Bizim bir 23 il bundan qabaq, 2003-cü ildə bizim də ümumi daxili məhsul cəmsi 7,1 milyard manat idi. 7,1-dən gəlib çıxıb 134. Bəlkə 234 demişim. Bəli, yəni dollarda 75. 134 milyard manata, Sevinç xanım, 7,1-dən gəlib 134 milyard manata bizim ümumi daxili məhsul. Elə də olmalı. Yox, inkişafı deyirəm də. Belə də olmalı da bu illər ərzindədir də. Bax indi bir o vaxt iPhone da yox idi, indi iPhone. Bir fransız, İngilis gəlib bizim bu çıxışımıza baxanda, sizin çıxışı dinləyəndə. Elə bilər ki, biz yerimizdə saymışıq. Tək Azərbaycanca bilsinlər, bir problem. İndi onun tərcümə asandır. Sizin intellekt. Deməli, bizim vergi gəlirlərimiz yoxdur, dövlət gəlirləri. 2003-cü ildə təsəvvür edin ki, 1 milyard 220 milyon. O vaxt da siz idiniz. Qulaqsa 1 milyard, biz müharibədən çıxmış böyük işlər görmüşdük. Nə deyirəm ki, 1 milyard 220 milyon bizim gəlirlərimiz idi, büdcə gəlirlər. 1 milyard indi gəlib 38,6-ya. Bunu görməmək kim mümkün deyir, deyil. görünmür. İkincisi,
Əhali artır. Xərclərimizə baxın. Xərclərin Xərclərimizə dəyişib. baxın. İnflyasiyanı niyə demirsiniz? Xərclərimizə baxın da. Neçəyə idi ət? Qulaq Ət asın da, 2005-də qardaş, mən neçəyə faktlarla idi? danışdım, sonra təkzib eləyərsiniz. Bir yenə milyard 234 milyon nə idi bizim xərclərimiz idi? 1 milyard. İndi gəlib 41,7 milyard. Nələ də olmalıdır da, əhali artıb, əhalinin sayı artıb. Artımdan söhbət gedir. Söhbət ondan Deyir gedir. ki, artım inflyasiyanı. İnflyasiya da artıb, ətin o vaxt 5 manat idi, indi 25 manatdır. Hər şey bu. İnflyasiya 4,8% bizdə. Bu il. Amma ümumiyyətlə sizin il, bax, sizin Müqayisə hökumətin də gətirmişsiniz. problemi odur. İndi senin Onlar sən- xoşladığı rəqəmləri götürürlər, ilə bölürlər. Məsələn, faktla filan- danışım da. Faktla danışıram da İnflyasiya mən. bağlı Yox, dediklərini mən qəbul edirsiniz mi? inflyasiyanın bağlı deyil ha bunu. Bəli. Məsələ ondadır ki, bax nəyi demirlər bunlar? Biz 2022-ci il niyə baza kimi götürdük? 2022-2026-cı il sosial-iqtisadi inkişaf strategiyası qəbul edilib də. Yəni bu il o bitir. İndi növbəti 20 Siz ildə 2000 əvvəllərə getdiniz, ona görə yox, deyirəm. indi 2022-yə gələcəyəm. Başa düşdüm də. Seviniz xanım, 2022-ci ildə strategiyanın başlanğıc ilində. Tamam. Bizim deməli baxın, görün ki, ümumi daxili məhsulumuz ki var. Həmin ümumi daxili məhsulumuzda deməli qeyri-neft sektoru 52% idi. 52% 22-ci ildə. İndi 2025-də o 72-dir. Hədəf seçmişik 2029-cu il o 80% ötməlidir. İnkişaf budur. İnkişaf deyil. İnkişaf budur. O struktur, o bilirsiniz nədir? O inkişafdır. Neftin hasilatı düşür, qiyməti düşür, xüsusi çəkisi ÜDM-də azalır. Bunun nəyi Biz inkişafdır? onunla asılı olmamaq siyasətini həyata Ay müəllim, keçiririk. deyirəm ki, səbəb odur. Səbəb inkişaf deyil. İnkişaf var, bəli. 52 idi, gəlib 72-yə Ay müəllim, çıxdı. niyə? 2022-dən bu boyda fərq var. Bilirsiniz niyə? Çünki hasilat düşür. Əvvəllər hasilat çox idi, qiymət baha idi. Ümumdaxili məhsulun strukturunda, iqtisadiyyatın tamamında, makroiqtisadi göstəricilərdə neftin payı çox idi. İndi hasilat düşüb bizim deyə. büdcəmiz var. Büdcəmizdə neftin, qazın və qeyri-neft sektorunun payı nə qədər? Bax indiki büdcəmiz. 43%-dir səhv eləmirəm. Nəyin? Neft, qaz və neftdən ümumi neft sahəsindən gəlirlərdəki Bəs payı. onda qeyri-neft nə qədər olur? Qeyri-neft də 57%. Hə. Bax indi Bilirsiniz niyə? mən istədim ki, özü desin. Bilirsiniz niyə? Qız- Çox Heç sadədir. də Bəs olmasa İzah mən edirəm, nə yox, olur ki, yox, qulaq asmış. yox, yox, Hökumət kimi qulaq asmışsınız. Gəlirdə 43%, 57% qeyri-neft Niyə? sektoru. Buna sevinmək lazımdır. Kim da. deyir ki, sevinmirəm? Bu da deyirsə ki, Xahiş edirəm. musiqi oyunu oynayır. Xahiş edirəm, Bir də Real mənim havamı Partiyası- çalın, bir dənə oynayaq burada. Mənim nə xoşuma gəlir, Seviniz xanım. O xoşuma gəlir ki, bəzi rəqəmlər ki var, mən istəyirəm ki, müxalifət onu desin. O da deyir. Mənim çox xoşuma gəlir. Ay müəllim, biz rəqəmləri həm deyirik, həm izah edirik. Gərək Yəni bu hökumət uğurdumu? Sizin Əlbəttə sizin uğur. dilinizlə dedizdirilən rəqəmlər bu bizim uğurumuzu mu göstərir? olur bilsiz nə vaxt olardı? Bir də Ermənistandan, Elizə Gürcüstandan adam başına düşən ÜDM-imiz çox olanda, ha vaxt ki çox idi, Seviniz 10 il xanım, bundan. İndi Ermənistan Gürcüstanın adını çəkdi, düzdür? Çəkdi də. Çünki bilirəm də olan Müqayisə. tezisi odur əsas. Nə tezisi faktdır bu. Yaxın Tezis bilgilərlə deyil. Ermənistan Seviniz xanım, müqayisə bizə olunur sizə axı. faktdır. Tezis deyil, Seviniz xanım, faktdır. Mən başqa faktı deyirəm Aha. də. O cəmaət hər şey bilsin də. Aha. Pluralizm buna deyirlər. Nədir başqa? Azərbaycanın deməli bu günə qədər 22 milyard manat Qarabağın bərpasına pul qoyub. İndi 3,5 də gələcək 25 onlu. Bu niyə söyləyirəm? Mən Başqa olsun da. başqa şey. Sevinirəm. Mən hər dəfə ora gedəndə sevinirəm. Amma üzündə hiss olunmur o. İndi o sizin Mən bunu psixoloq kimi söyləyirəm. Siz onun baxışları, siz tarixçisiniz, psixoloqsunuz, hüquqşünassınız, İşimiz tələb edir. İnsanlar işləyirik. 50 min seçim var. Siz Natiq bəy desantçısınız. onda etməməsiniz. O Yox, yox, sevinməməkdə əsəbi Qarabağla şəkildə, bağlı. ayıbdır. Qulaq Yəni asın, Seviniz bunun xanım. arxasında Ən az- gizlətmək Natiq bəy, ayıbdır. gör nə deyirəm. Ayıbdır. Xahiş edirəm bir Xan dəqiqə. kəndində mən prezidentin Natiq şəxsi bəy. nümayəndəsinə təşəkkür elədim ki, Xan kəndində elə bir abu-hava yaranıb ki, insanın ürəyi dağa donur. Laçına getdim, eyni şey. Laçını elə gözəl bərpa eləyiblər ki, Ay sağ ol. adamın ürəyi Belə şeylər danış, xoşumuz gəlsin ki. Sənin xoşun gəlmək üçün çalışmıram mən. Elman müəllim, mən sənin xoşuna gəlmək istəmirəm. Başa düşürsünüz, istəmirəm ki, siz məndən xoşunuz gəlsin. Natiq bəy, Mən istəyirəm ki, siz burada həqiqətləri adamlara, insanlara çatdıraq. Həqiqət də ondan ibarətdir ki, icazə Siz verin. niyə belə əsəbləşirsiniz? Əsəbləşməliyəm də mən sizə niyə Əsəbləşməyin. xoşunuza gəlməliyəm? Siyasətdə Bir qəşəng qız olsaydı xoşuna gəlməyə çalışardım. Niyə xoşunuza gəlməyə Natiq çalışım bəy, ki? qətiyyən Niyə? əsəbləşməyin. Əsəbləşirəm, çünki Gəlin rəqəmlərə mən qayıdaq. rəqəmlərə qayıtmaq Seviniz Rəqəmlərə xanım, qayıdaq. Seviniz xanım. ən zəif Nəyə qulaq- nöqtələri də Sevinç Seviniz xanım. xanım, nəyə Ən qulaq zəif. asmadı mən deməyə? Siz dediniz, o da Mən yox, axıra qoyma da danışım. Dedim Artım. 25 milyard bizim Qarabağ Şərqi Zəngəzur bərpasına vəsait Lap ayrılacaq. yaxşı 26-cı da. daxil olmaqla. Sevinirik də. Mən Hə, burada sonra 26 milyard manat Ermənistanın büdcə gəliri var 2020. Ondan 2 dəfə çox. 2 milyondular da ona görə. 2 dəfə çoxdur. Təkcə Bəli, Qarabağ 2 qoyduğumuz pul. milyondular. Biz 10 milyonu. Dediyi Gürcüstan var ha. Gürcüstanın dövlət büdcəsinin gəlirlərindən 1,4 dəfə Bəli, çoxdur. çünki onlar 4 Təkcə bizim Qarabağa milyondular. qoyduğumuz 4 vəsait. milyondular onlar. Bəli, Biz onu 10 deyil. milyon. Dediyi Ermənistan var ha. Ermənistanın Eşitdim, dövlət evet. büdcəsinin gəlirləri 7,6 milyard Tamam, bu dollardır rəqəmləri- cəmsi.